Sənin ama dayı. Kerim kişinin evi buradır. Tutaq ki, buradır. Ne olsun? Biz tərəfdə qonağa xoş gəldin deyib evə dəvət eləyərlər. Daha gelmişsən də. Kimlərdən sən? Tanımadım axı səni. Sən axtarıb tapana kimi laf əldən ayaqdan düşdüm. Öz aramızdır. Əcəb xəlvət yer seçmişsən ha. Necə deyərlər, dərə xəlvət tülkü bəy, hə? Hacı oğlu. Bura mənim dədə-baba yurdum. Sənə nə lazımdır? Mən tikintidə işləyirəm. Sərhəddəki su qovşağı tikintisində. O taydan qohumlarından sənə vacib xəbər gətirmişəm. Hacı oğlu. O tayda mənim qohumum filanım yoxdur. Sən məni kimlənsə qarışıq salsan. Onda yəqin ya mən səhv salmışam, ya da ünvanı düz verməyiblər. Hayf zəhmətimlə. Ara, ay bacı oğlu, 2 saat ne çərinliysən burada? Bu şoğar bir bayaqdan çıxart da. Ürəyim patlamışdı ki. Sonra dedilər ki, Əmin əvəsinin ölümü onları çox kədərləndirib. Dönə-dönə tapşırdılar deyim ki, qocadan çox nigarandılar. Vəssalam. Hə, vəssalam. Bacı oğlu. O təsbehi götür qoy cibivə. Yadından çıxar qalar burada. Yox. Mənə dedilər ki, bu qırmızı qotazlı təsbih səndə qalacaq. Əvəzində eyni ilə, amma başqa qotazlı təsbih verməlisən. Onlarla danışığım belə olub. Yoxsa mənim burada olmağıma inanmazlar, ara yerdə haqqım batar. Kasıb oğlanım, mənim pulumu ver çıxım yedim. Ay səni. Bacı oğlu. İndi dediklərimi bircə yadında saxla. Birincisi, deyərsən ki, əmnəvəsinin ölümü bizi də bək.